Bu gördüyünüz gözəl göyçək bala 11 aylıqdır. 2 gündən sonra doğum günü olacaq. Həqiqətən çox gözəldir. İndi bilmirəm siz necə görürsünüz onu efirdə. Çox qəşəngdir. Amma təəssüflər olsun ki, bu 11 aylıq balanın çox ciddi bir problemi var. Safiyadır adı. Talisimiya xəstəsidir. Bu xəstəlikdən əziyyət çəkir. Həqiqətən ana, ata, nənə, qohum əqrabalarda demək olar ki, hər bir şeylərini satıblar. Və yenə də müalicəyə məbləğ toplanmayıb. Müalicə isə Türkiyədə mümkün olacaq. Xanım, nə vaxtdan bildiniz ki, uşaq bu xəstəlikdən əziyyət çəkir? Aylığından sonra bildik ki, uşaq belə xəstədir. Ata-ana daşıyıcı olduğuna görə xəstəliyi biruzə verdi, üzə çıxdı. Sağ-salamat gəldi dünyaya, gələndən sonra, 3 aylığından sonra bilindi ki, belədir, belədir. Nəyindən hiss elədiniz ki, belədir? Həkimə apardılar, həkimdə analiz verildi. Gördü ki, bəs rəngi ağarır, qan aşağıdır, immuniteti zəifdir, yaxşı yemir. Ondan sonra bilindi ki, vəziyyət belədir. Müalicə birinci özümüzün poliklinikamızda baş verdi, biruzə verdi ki, bəs belə-belə uşaq bu vəziyyətdədir. Sonra ata-ana çox əziyyət çəkdilər, düşdülər ora-bura, çox çətinliklərə, çox belə, çətin yollara. Axır ki, müalicəsi indi Türkiyədə təyin olunub. Çox çətin duruma düşdü, ailənin təzə ailə idi, ailə olmağı çox çətinliklərlə, ata-ana yurdu satıldı, bütün var-yox satıldı, əmi evi satıldı. Yəni, hamısı bu uşağa görə? Hamısı bu uşağa görə. İmkanlı şəxslərin hamısına üz tuturam, xahiş edirəm. Yəni, bu körpə balamızın gələcəyi qabaqdadır. Ona kimin gücü çatır, kimin nəyə imkanı var, yardım eləsinlər. Kim bu uşağa yardım eləyir, kömək eləyir, içi siz qarışıq, devlətimiz qarışıq, bütün xalqımız qarışıq, təşəkkür eləyirəm, baş əyirəm ki, amandı bizim bu uşağa yardım eləsinlər, kömək eləsinlər. Valideynlər var ki, övladlarını küçəyə atır, valideynlər var ki, övladlarından imtina eləyir. Amma bu ailə həqiqətən nələri var satıblar. Təsəvvür eləyin, nələri var. Bir dənə bu ev var. Bu evi də satdığa qoyublar. Yəni, qızıl, əşya, hər bir şeyləri satıblar. Maaşa baxan adamlardırlar. Aylıq müəyyən məbləğdə maaş alırlar. Yəni, sosial durumları da yüksək səviyyədə deyil. Bunlar isə gəlinin cehizləridir. Elə də yüksək qiymətli bir şeylər deyil. Bunlar da satılır. Bu, balaca qızın sağalması üçün 100 min dolar pul lazımdır. Əməliyyatı üçün və qeyd edirəm yenə də, əməliyyat Bakıda deyil, Türkiyədə reallaşmalıdır və artıq ailə danışıb Türkiyədə olan xəstəxanalardan biri ilə. Yəni, bu uşağın həyatı bizdən asılıdır. Və inanıram ki, həmişə olduğu kimi səsimizə səs verəcəklər. İnanıram ki, həmişə olduğu kimi imkanlı şəxslər, xeyirxalq bacı qardaşlarımız kömək eləyəcəklər. Buna inanıram. Yəni, birinci dəfə deyil həqiqətən, artıq dəfələrləndir. Çağırış eləmişik, bizim çağırışımıza səs veriblər, bizə dəstək olublar. Mümkündürsə, çox xahiş eləyirik. Bu məbləğ az-az yığıla da bilər, yəni bir nəfər tərəfindən yox, bir neçə insanlar tərəfindən də yığıla bilər. Amma konkret olaraq bu günləri bu uşağın yaşaması üçün 100 min dollar pul lazımdır, yəni bir həyat üçün. Baxın, indi 2 gündən sonra dedim, bu uşağın ad günüdür. Yəni, Allah bu uşağa uzun-uzun ömürlər versin də və bu ilk növbədə Allahdan asılıdır bu uşağın yaşaması, sonra da bizdən. Yəni, biz də əlimizdən gələn dəstəyə göstərməyə çalışırıq. Qaynaq xəttəmizi görürsünüz, kömək etmək istəyən insanlar zəng eləsin, qaynaq xəttimizə yazsın, bizə müraciət eləsin.